Bakıda mənzildən 20 min manat pul oğurlayan şəxs saxlanılıb, digər şəxsin axtarışları davam etdirilir. Qaradağ rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki evlərin birindən 20 min manat oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini Heydərov saxlanılıb. Əvvəllər məhkum olunmuş daha bir nəfərin isə şəxsiyyəti müəyyən edilib. Hazırda faktla bağlı araşdırma aparılır.